Son iki gündə paytaxtın müxtəlif ərazilərində çox mərtəbəli binaların şaxtalarında yanğın baş verdi, sakinlər təxliyə edildi. Bu hadisələr narahatlıq doğurur. Maraqlıdır, binaların şaxtalarında yanğın baş verməsinin əsas səbəbi nədir? Hansı tədbirlərə ehtiyac var və niyə görülmür? Mövzunu əməkdaşlarımız ətraflı araşdırıb izləyək. İki gün öncə Xətai rayonu General Şıxlinski küçəsində 16 mərtəbəli binada yanğın baş verdi. Əraziyə yanğın söndürənlər cəlb olundu və araşdırma zamanı məlum oldu ki, yanğın binanın şaxtasında baş verib. Sakinlər isə təxliyə olunub. Bu hadisədən bir gün sonra isə Nərimanov rayonu Faiq Yusifov küçəsində daha bir hündür mərtəbəli binanın şaxtasında yanğın qeydə alındı. Yaşayış binasının şaxtası boyunca 57 paqonometr elektrik kabeli, 18 ədəd elektrik sayğacı, 18 ədəd elektrik açar və mərtəbələrdə şaxtaların plastikdən ibarət qapılar yanıb. Yanğının genişlənməsinin qarşısı alınıb, 24-ü uşaq olmaqla 60 nəfər bina sakini təxliyə olunub. Dəfələrlə çox mərtəbəli binaların şaxtalarında ciddi ziyanla nəticələnən yanğının baş verməsinin şahidi oluruq. Bu kimi halların təkrarlanmaması üçün hansı qaydalar əməl olunmalıdır? Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin şöbə rəisi Cəmil Xudiyev yaşayış binalarının şaxtalarında yanğının baş vermə səbəblərini belə izah edir. Xüsusilə yay aylarında kondisionerlərdən, məişət soyuducu cihazlarından kütləvi istifadə əlbəttə ki, bu elektrik şəbəkəsinin yüklənməsi ilə nəticələnir və bunun nəticələnməməsi üçün vətəndaşlarımız öz mənzillərində otaqlarının sayına görə kondisionerdən istifadəni edə bilərlər. Əlbəttə bu mənzillərin hamısına münasibətdə bu tələb öz aktuallığını ona görə saxlayır ki, bütün mənzillərdə eyni zamanda yüklənməyə, kütləvi istifadəyə getdikdə artıq yaşayış binasının özünün də elektrik təsərrüfatında yüklənmə yaranır ki, bu da elektrik qovşağında yanğının baş verməsi və şaxta vasitəsilə yuxarı mərtəbələrə doğru yayılmasına səbəb olur. Cəmil Xudiyev onu da bildirdi ki, bu məsələdə yaşayış binalarının yanğın təhlükəsizliyinə cavabdeh olan şəxslərin də üzərinə böyük məsuliyyət düşür. Belə ki, onlar da öz üzərlərinə düşən vəzifələri ciddi yerinə yetirməlidirlər. Bunun yaranmaması üçün isə mənzillə münasibətdə yaşayış binasına cavabdeh olan vəzifəli şəxslər də onların istifadəsində olan elektrik şəbəkələrinə mütəmadi baxış keçirməlidirlər. Baxışın nəticəsi müvafiq qaydada rəsmiləşdirilməli, sazlığından tam əmin olmalıdırlar ki, bu cür hallarda hər bir mövsümdən asılı olmayaraq mövcud vəziyyətə görə onların təhlükəsiz istismarının təmin edilməsini onlar həyata keçirə bilsinlər. Dediyimiz məsələlərə məhəl qoymadıqda əlbəttə ki, sonda yanğın hadisələri də qaçılmaz olur. O da qeyd olundu ki, istər mənzil sahibləri, istərsə də müəssisə rəhbərləri yanğın təhlükəsizliyi qaydalarını pozduğu təqdirdə inzibati xətalar məcəlləsinin müvafiq maddəsinə əsasən fiziki şəxslər 30 manat, vəzifəli şəxslər 100 manatdan 150 manata qədər, hüquqi şəxslər isə 350 manatdan 500 manata qədər cərimə olunur. Əgər belə hadisələr insanların xəsarət alması ilə və ya həlak olması ilə nəticələnərsə, həmçinin dövlətin əmlak maraqlarına külli miqdarda maddi ziyanın dəyməsi ilə nəticələnərsə, cinayət məsuliyyəti ilə də nəticələnə bilər. Məhəmməd Hacızadə, Mirrəsul Cəfərov, ATV Xəbər.